İlk olaraq oxuyacağımız söz Şeyx Səduq Rəhmətullahi Əleyhin sözüdür. Şeyx Rəhmətullahi Əleyh, Şeyx Səduq Rəhmətullahi Əleyh bilirsiniz ki, ən böyük alimlərimizdən olub, yəni ən böyük alimlərimizdəndir və onun yeri, alimlər arasında olan yeri də böyük bir yeri var və o da məlumdur. Şeyx Səduq Rəhmətullahi Əleyh Əl-Ətiqadat kitabında deyir. Əl-Ətiqadat kitabı Şeyx Səduq Rəhmətullahi Əleyhin ən qiymətli əsərlərindən biridir və bu demək olar ki, baxmayaraq ki, həcmi qısa da olsa, məzhəbimizin əsas ətiqadlarını bu kitabda yığıb. Şeyx Səduq Rəhmətullahi Əleyh nə deyir? Və ətiqaduna, demək, ətiqaddır, Əl-Ətiqadatda babul ətiqad fiz-zalimin, zalimlər haqqında olan ətiqadımız babında deyir. Ki, bu kitabın nəşrləri müxtəlifdir deyə mən səhifə demirəm. Məsələn, əlimdə olan ən axırıncı İmamul Hadi müəssisəsinin nəşridir müəyyən izahatla və hədislərlə, təliqlə. Burada 332-ci səhifədədir. Amma belə, yəni, Babul Ətiqad fi zalimi. Və ətiqaduna fi mən əqarrə bi əmirəl müminin. Ondan əvvəl deyir ki, və ətiqaduna fi mən cəhədə imamət əmirəl müminin Ali. وَلَعَئِمَّ مِنْ بَعْدِهِ عَلَيْهِمُ السَّلَامِ Əmir əl-Müminin Əli əleyhissalamın ətiqadında ətiqadını inkar eləyən və imamların da ətiqadını inkar eləyən, ondan sonra gələn imamların da ətiqadını inkar eləyən şəxsin hökmü nədir? Ənnəhu bimənziləti mən cəhədə nübuvvəti cəmi'il ənbiya elə bil bütün peyğəmbərlərin nübuvvəti ilə badan onları hamısını cuhud eləyib, inkar eləyib. Peyğəmbərlərə etiqad bəsləmək, nübuvvətə etiqad bəsləmək üsul iddindir yoxsa yox? Sözsüz olaraq üsul iddindir, bunu hamı bilir. Sözsüz olaraq bunda heç kim ixtilaf eləməyib. Şeyx Səduq nə deyir? Əmir əl-Müminin əl-Əlisəm ondan sonraki imamların da etiqadında onların imamətinə etiqad eləməyən şəxs elə peyğəmbərlərə etiqad eləməmiş şəxs kimi deyir. Və etiqaduna fi mən əqarrə bi əmir əl-Müminin və həmsinin Əmir əl-Müminin Əli əleyhissalama etiqad bəsləyib. Və ənkərə vahidən min bə'dihi min əl-əimmə. Lakin imamdan sonra Əmir əl-Müminin imam sayır. Amma ondan sonraki imamların hər hansısa birini inkar eləyir. Məsələn, deyək Zeydiyyə. Düzdür, 4 dənə imamın 4-ünü də qəbul eləyir. Ondan sonraki imamlar da inkar eləyir. İsmaili olsun, Vaqif olsun, kim olursa olsun, bunlar haqqında etiqadımız nədir? Şiənin etiqadını deyirəm. Bu mütəqəddim alimimizdir. Ənnəhu biməncələti mən əqarrə bi cəmi'il ənbiyə və ənkərə nübuvvətə nəbiyyinə Muhammed sallallahu aleyhi və səlləm. Elə bil, bu şəxs bütün peyğəmbərləri qəbul eləyib. Bir dənə İslam peyğəmbərini qəbul eləmir. Yəni, Əmir əl-Müminini qəbul eləyib, digər imamlardan birini qəbul eləməmək, həmən bunun hökmü nədir? Bunların da hər birinin hədis əsasında deyib, hər birinin hədisi var və buna etiqad olaraq bilir Şeyx Səduq Rəhmətullah əleyhin sözüdür bu. Yəni, İslam peyğəmbərini qəbul eləməyən, İslam peyğəmbərini qəbul eləmək özü üsul-iddin deyil, üsul-iddindir. Bu da deyir ki, hətta 12 imamdan birini qəbul eləməmək, yəni imaməti qəbul eləməmək özü üsul-iddində xələl sayılır. Və bundan sonra hədislərini də deyir, indi o barədə sözüm yoxdur. Və bundan sonra Həqaiqul İmanda Əş-Şəhidü Sani Rəhmətullah əleyh 55-ci səhifədə deyir ki, ey ələm, bunu nəql edir Muhaqqiqi Tusi, yəni Xacə Nəsrəddin Tusi, həmin o Xacə Nəsrəddin Tusi ki, İslam aləminə çox böyük xidmət edən şəxs olur, heçsə şiə yox, İslam aləminə. Hər baxımdan, həm dini elmi baxımdan və həm də belə yaşadığı həyatda onların həyatları üçün böyük-böyük xidmət eləyib və baxmayaraq ki, düşmənlərimizin, müxaliflərimizin ən böyük düşmənlərindən biri həmin Xacə Nəsrəddin Tusi rəhmətullah əleyhdir. Və Xacə Nəsrəddin Tusi elə bir şəxs olub ki, bizim əqidəni elə bil, bütün insanların müqabında bizim əqidəni çatdıran bir şəxs olub və bizim əqidəni ən böyük simalarından sayılır. Mən əqidəni ən böyük simalarından sözlər getirəm. Xacə Nəsrəddin Tusi rəhmətullah əleyh Şəhid-i Sani Həqaqil İmanda deyir ki, Qavaidul Əqaiddə deyir ki, Ənnə usuləl iman əndə şiə səlasə. Şiələrin yanında usuləl iman, imanın usulü neçə dənədir? 3 dənədir.
Hansılardır? Ət-təsdiq bi vahdaniyyətillahi ta'ala fi zatihi ta'ala vəl-adli fi əfəalih. Allahın zatında Allahı tək biləsən və onun feillərində ədalətli biləsən. Bu bir. Və təsdiq bi nübuvvətil ənbiya aleyhimussalam. İkinci nədir? Bütün peyğəmbərlərə təsdiq eləyəsən, onların nübuvvətini təsdiq eləyəsən. Üçüncü nədir? Və təsdiq bi imamətil əimmətil məsumin min bə'dil ənbiya aleyhimussalam. Üçüncü də onların üsul-i iman, imanlarının əsli nədən ibarətdir? İmanlarının əsli budur ki, peyğəmbərdən sonra imamlara da etiqad eləyəsən. Əslində bu şeyx Tusinin bu sözü var, ha. Bunu həmçinin Seyyid Xoyr rəhmətullah əleyhə deyir və zimlən deyəcək, açıq-aşkar. Yəni, sözünü oxuyanda görəcəksiniz, zimlən bu sözü elə təsdiq eləyəcək. Amma bu şəxs nə deyir, açıq-aşkar deyir, Xacə Nəsrəddin Tusi rəhmətullah əleyh. Həqaiqül iman, Şəhid-i Sani, səhifə 55. Və Əllamə Hilli nə deyir? Əllamə Hillinin də sözü biraz, elə bil, daha çox idi. Mən sadəcə bir hissəsini getirdim. Əl-Müntəha əsərində. Əl-Müntəha, Müntəhəl Mətalib əsəri qədim çapına əsasən birinci cild, səhifə 522. Əhl-i Beytdə də var, Məktəbətül Əhl-i Beytdə də tapa bilərsiniz. Sadəcə bir dənə sözünü nəql eləm, əvvəli, axırı da vardı, amma sadəcə mənə o yeri lazım idi, Üsulüddin haqqında. Ənəli imamə min ərkani din və usuli. Dinin rukunlarındandır, dinin əsaslarından və dinin üsulundandır, yəni Üsulüddindəndir. İmamət. Bunu kim deyir? Şiə məzhəbini ən böyük tanıtdıran şəxs. Əllamə Hilli. Rəhmətullah əleyh. Həm də Xacə Nəsrəddin Tusinin əqliyyətdə tələbəsi. Nəqliyyətdə isə ustadı. Həmən bu Əllamə Hilli bu sözü deyir və şiənin əqidəsini, yəni bu günlər şiənin əqidəsini öyrənmək istəyən müxalif, ilk olaraq müraciət eləmək istəsə, gərək Əllamə Hillinin bir kitablarına da müraciət eləsin. Nəcür ki, onun Kəşf-ül Muradı həmin Xacə Nəsrəddin Tusinin Təcrid-ül Ətiqad kitabına yazılan şərhdir və həmin o şərh bu günləri Kəşf-ül Murad şərhi bütün hovzalərdə oxunur və Quşçı özü sünni alimidir, Təcrid-ül Ətiqada şərhi var. O deyir ki, əgər Əllamənin Kəşf-ül Muradı olmasaydı, bunu Həsənzadə nəql eləyir. Həsənzadə nəql eləyir Quşçıdan, deyir ki, Quşçu deyir ki, əgər Əllamənin Kəşf-ül Müradı olmasaydı, biz Təcrid-ül Ətiqadı başa düşməzdik, nə deyir. Sonradan Əllamə Məclisi Rəhmətullah Əleyhin atası. Məclisi bilirsiniz, iki dənə sayılır. Ki, birinci adına Muhammed Təqi Məclisidir, yəni Ata Məclisi. İkincisi isə Muhammed Baqir Məclisidir, yəni Bihar-ül Ənvarı yazan. Birinci mən nəql edirəm Ata Məclisidən, yəni Muhammed Təqi, Əllamə Muhammed Təqi Məclisidən. Bu, Rovdatul Muttaqin fi şərhi mən la yəhzuruhul fəqih kitabında, Şeyh Səduq Rəhmətullah Aleyhi mən la yəhzuruhul fəqih kitabına yazdığı şərh var, Rovdatul Muttaqin, birinci cil, 428-ci səhifədə deyir ki, Və fi əxbarin kəsirə. Bu, nədən danışır? Burada gəlir meyit namazına 5 dənə, hələ bir təkbir yoxdur, onun mənasını danışmaq istəyəndə deyir, bir çoxlu hədislərdə var ki, ənnəhə, xəmsu təkbirat, 5 dənə təkbir var. Vəl-illətülləti və bunun illətlərini sayır, neçə dənə illət deyiblər və bunu deyəndən sonra xəmsu fəraiz, 5 dənə fərizədir. Deyir ki, neçə dənə illət deyiblərsə, biri də 5 dənə fərizədir. Ey muazzamuha və umdatuha, yəni bu fərizələrin ən əsası bu 5 dənə fərizə sayılır İslamdakı fərizələr. Və illə fəl-fəraiz kəsirə. Bir əgər bu cürün olmasaydı, fərizələr, yəni vaciblər çoxdur. Lakin onun ən öndəsi, ən başda gələni 5 dənə sayılır. Əs-sələ və zəkə və s-sovm və l-həc və l-vilayə. Ki hədislərdə var, hətta hədislə deyir ki, və heç birinə, yəni vilayətə olunan dəvət kimi, heç birinə dəvət olmayıb. Bunu deyəndən sonra deyir, yəni, vilayətdən məqsəd nədir? İmamətül əimmətül məsumi. Məsum imamların imaməti vilayət. Və yaxşı, indi burada biri sual ola bilər. 4 dənəsi füru edildi və bu 5-ci hara daxildir? Deyir ki, və innəmə ədxələhə fiyhə mə ənnəhə min üsulüddin. Sözə bax, mənim bu söz lazımdır.
Nədir? Deyir ki, bunu vilayəti, imaməti gəlib bunlarla yanaşı daxil edib. Baxmayaraq ki, imamət nədəndir? Üsulüddindən. Yəni, bursa Firuddindir. Amma imaməti nə saydı? Üsulüddindən saydı. Niyə deyir ki, bunu daxil edib? Lil-işar bi-ənnəl baqı məşruxun biha. Deyir, ona görə hədisdə gəlib bu Firuddinlə yanaşı sayıb ki, yəni bu Firuddin buna bağlıdır. Ona görə gəlib bu Üsulüddini, Firuddinin içində sayıb. Amma Əllamə Mühəmməd Səqi Məclisliyə görə imamət hardandır? Üsulüddindəndir. İndi oğlu Əllamə Məclisi, rəhmətullah aleyh ki, dünənləri də həm də vəfatı idi Əllamənin. Əllamə Məclisi elə bir xidməti olub ki, Əllamənin bir dənə həyatını oxuyun və müxalifinə Əllamə barəsində sözünü baxın, deyirlər ki, Şiəni qəbl imamlardan sonra bir dənə kiməsə nisbət verəndə deyirlər ki, bu Şiə Əllamə, bəzi müxaliflər var, bəzi müxalif alimlər deyirlər ki, bu Şiə məzhəbi Əllamə Məclisi məzhəbidir. Görün, bu adam nəcür xidmət göstərib Şiənin yayılmasına ki, müxalif məcbur olsun ki, bu məzhəb Əllamə Məclisinin, yəni sahibi Biharul Ənvarın və Biharul Ənvarın sahibi elə-belə adam olmayıb. Bir dənə Biharul Ənvar ki, həqiqətən mərifət dəryasıdır. Və yazdığı Miratul Uqul da onun hədis elmində, rizal elmindəki yerini göstərir ki, bir dənə Miratul Uqula baxın, orada sənədləri də həmçinin hədisin zəif və yaxud da səhih olmasını qeyd edib, onun bu həm də hədis elmində olan və rizal elmində olan elmini göstərir. Bu Miratul Uqul fi şərhi əxbari Ali Rasul kitabında, yəni Kafi kitabının, Kafi Şərif kitabının şərhidir, üçüncü cilt, səhifə 226. Burada deyir ki, أن الأخبار المروية من طرق الخاصة والعامة الدالة على أن قوله تعالى اليوم أكملت لكم دينكم نزلت في يوم الغدير. Şiə və sünnədən nəql olunan hədislərə əsasən اليوم أكملت لكم دينكم ayəsi qədəxun günündə nazil olur. تدل على أن المراد بالمولى ما يرجع إلى الإمامة الكبرى. Bu dəlalət edir ki, Mövla sözün şərhini deyir ki, burada ixtilaf var, deyir, amma bu da dəlalət edir ki, bu Mövladan məqsəd İmamətül Kübradır. İzmə yəkunu səbəbən li kəmalid-din və təmamən nə'mə aləl-müslimin. Çünki bu səbəb olub ki, müsəlmanlar üçün din kamil olsun, nə'mət tamamlansın. Bizim həmən bu bəhsdə getirdiyimiz dəlil idi, ya bu həmdə ki, İmamət usulüddindən deyir. La yəkunu illə ma yəkunu min usulüddin. Deyir və dinin kamil olmasına və nemətin tamamlanmasına səbəb olan məsələ imamət isə imamətlə nədən ola bilər? Bu məsələ nədən ola bilər? Ancaq usulüddindən ola bilər. Yəni, Əllamə deyir ki, imamət usulüddindəndir, sonra nə deyir? Bəl min əzəmiha, bəlkə usulüddinin ən əzəmətlərindən biridir, ən əzəmətlisidir. Və hiyyəl imamə əlləti bihayətimmu nizam. O da imamətdir ki, nizam da bununla tamamlanır. Bunu da Miratul Uqulda 3-cü 226-227-ci səhifələrdə deyir. Bundan sonra gəlirəm Kaşiful Qita'nın sözünə. Kaşiful Qita balaca alim olmayıb. Kaşiful Qita'nın yeri məlumdur ki, bir gün bir günləri bir həqiqlərdən gəlir. Kaşiful Qita kim olub? Kaşiful Qita həmin o şəxs olub ki, ona niyə Kaşiful Qita dedilər? Çünki kitabı var. Kəşful qita ən mübəhəmatı şəriətül qərra. Deyib ki, şəriətül qərradan, yəni uca şəriətdən, qitanı, mübəhəmatı, yəni kizlə olan məsələləri bunu eləyib, pərdəni götürüb onun üstündə. Adını kitab qoyur. Kitabın adını qoyur ki, yəni şəriətdə olan o kizli məsələlərin üzərindən pərdənin götürülməsi. Və bundan sonra elə bir kitab yazıb ki, fəqihlər buna görə buna ləqəb qoyurlar, Kaşiful, yəni kitabı Kaşiful Qita eləyirsə, özü nədir? Kaşiful Qitadır, yəni həmin o pərdəni götürən şəxsdir. Görün məqamına, baxın bu adamın fəqihlər arasında. Bu özünün həmin o Kaşiful Qita ən mübəhəmat-ı şəriətil qərra kitabında bu təzə safa əsasən, birinci cild 125-ci səhifədə deyir ki, və keyfə kan, nəcər olursa olsun, əvvəlcədən böyük bir bəhs edir, sonra deyir ki, nəcər olursa olsun. فالأخبار متواترة معنا إن لم يكن التواتر اللفظي. Deyir, hədislər laf mütevatir ləhzə olmasa da, imam əxbarəsində olan hədislər mütevatir ləhzə olmasa da, mütevatir mənəvidir. Ona da biz bundan əvvəlki dərsdə işarə eləmişdim. Mütevatir mənəvidir. ألا أن اعتقاد ولاية علي عليه السلام ومحبته
ki, bu təvatür mənəvi olan hədislər bunu göstərir ki, Əmir-əl-Möminin Əl-Əl-İslamın vilayətinə etiqad eləmək və məhəbbətinə etiqad eləmək min usul-i din. Hansı məsələlərdəndir? Usul-i dinləndir. Və zəlikə innəmə yəcri alə usul-i şi'a. Bu da harada şamil olur? Usul-i şi'a. Yəni, usul-i şi'adır bu məsələ. Həmçinin usul-i dindir. Usul-i dindir? Bəli, usul-i dindir. Yəni, sonradan deyir, bu adnədir, yücrə alə usul-i şi'a, yəni şiənin usuluna da bu təsir edir. Yəni, usul-i din olanda təbii ki, şiənin usulu olacaq. Bundan sonra keçirəm kimə? Sahibul hədaiqə. Ridvanullahi aleyh. Sahibul hədaiq. Şeyx Yusuf Bəhrani. Əslində, onu burada sözünü zikr eləmək ehtiyac yoxdur ya. Çünki onun imamət barəsində dediyi və imaməti qəbul eləməyənlər haqqında dediyi məşhur bir fıqıh arasında ki, hətta onların, baxmayaq ki, fəqihlərimiz onun bu sözünü qəbul eləmə, amma onun sözü buydu ki, hətta onlar nəcisdirlər də. Amma fəqihlərimiz bu sözü qəbul eləmir, deyirlər ki, oradakı nəcis, yəni istəyirsən bir adət söz görəcəksiniz ki, deyirlər oradakı nəcasətdir, küfürdür, batınidir. İndi onun da bəhsinə hardasa da olsa işarə eləyəcək. Hədaiqun nazirə neçə dənə yerdə bu barədə danışır, mən birini seçdim. 18-cidir, 153-cü səhifə. Hədaiqun nazirə, balaca kitabdır, hədaiqun nazirə. Bir günləri fəqihlərin kitablarını açın. Neçə dənə məsələdən bir hədaiqun, sahibi hədaiqin sözünü getirir. Və qalı sahibul hədaiq, və qalı sahibul hədaiq. İndi laq qəbul elədi, eləmədi söhbətdir, fəqih əgər böyük alim bir dənə alimin nəzərini götürürsə, laq ona cavab verirsə, demək həmin alim burada nəsə bir söz deməlidir ki, onun sözünü getirsin. Yəni, həqiqi mənada elmi bir dənə irad deyib ki, bu görür ki, yox, bunun elmi iradı böyük iraddır. Gərək mən buna özünə bir növ zəruri bilib ki, ona cavab versin. Yəni, bu sahibi hədaiqin elmini göstərir. Və alimlər arasında onun olan o deyim, hörməti deyim, yeri deyim, bu məlumdur kitablara müraciət sözsüz, görəcəksiniz. Və aleyhi təşşəri gör, nə deyim? Hədaiqun nazirə 18-ci 153. Və aleyhi təşşəri eyyü fərqun beynəmən kəfərə billahi subhanəhu tealə və rəsuləhu və beynəmən kəfərə bil əimmə aleyhüm sələm. Deyir, mən başa düşmürəm ki, Allaha kafir ol, Allaha küfr eləməklə, Peyğəmbərinə küfr eləmək, yəni İslam Peyğəmbərinə küfr eləməklə, bu imamları küfr eləməyin arasında nə fərq var? Yəni, bu ki, fərq deyirsən, deyir, burada nə fərq var, mən bunu başa düşmürəm. Başa düşmürəm o mənada deyil, yəni başa düşmürəm, Hüleydəcəri, yəni bunlar nədir gəlib bunun arasında fərq qoya biliblər? Yox ki, Hüleydin mənasında deyir, yəni demək ki, burada fərq yoxdur, açıq-açıqardır burada fərq olmaması. Məəd-tıbud, nəyə başa düşmürsün ki, sabit olub. كَوْنَ الْإِمَامَ مِنْ أُسُولِ الدِّينِ بِنَسِّ الْآيَاتِ وَالْأَخْبَارِ الْوَاضِحَةِ الدَّلَالَكَ عَيْنِ الْيَقِينِ Çünki bunun üsul-i dindən olması ayələrlə də sabit olub, hədislərlə də açıq-açıqar hədislərlə və kəayn-i l-yəqin, yəni eyn-i l-yəqin kimi olan hədislərlə, eyn-i l-yəqin nə edirlər? Yəni gözlə görülən yəqin edirlər ki, Quran-ı Kerim yəqini neçə yerə bölür? Ən yuxarı həddinə salir gözlə görülən yəqin. Yəni, aynul yəqin buna deyirlər ki, bir təşbihdir ki, yəni, gözlə görəndə nəcür olur, deyirsən, da bu həqiqətdir də. Yəni, yəqinin ən yuxarı həddində dedir, bu ayələr də buna dəlalət edib, hədislər də dəlalət edib ki, bu üsul-i dinləndir. Özə bu məsələ nəcə sabit olur? Aynul yəqin, aynul yəqin kimi. Bu da sahib-i hədaiq. Bundan sonra mərhum Şeyx Vəhid Behbahani. Şeyx Vəhid Behbahani özünün üsulilər arasında, bunun burada çox əhəmiyyəti var, bəziləri nisbət verir Şəhsədub əxbaridir, halbuki əxbar olmuyor. Və Əllamə Məclisi əxbaridir, Əllamə Məclisini üsulilər üsuli sayır, sən adın getirdin əxbari. Yəni, kim hədislə məşğul olub, tez əxbarı adını vurur ona. Birinci əxbarı olmuyor, ikinci laf bu sözləri düşünün ki, hədaiqun nazirə, hədaiqun nazirəni kim birbaşa əxbarı sayır ki? Hədə sahibi hədaiq özdə əxbarilərlə, üsulilər arasında bərzəx hesab olunur. Bərzəx olub olan arasında. Deyəndə deyirlər ki, bu bərzəx idi, yəni bunların arasında idi. Yəni, tam əxbari sən deyə bilmərsən ki. Və bundan sonra, amma Şeyx Vəhid Behbahani həmin o şəxs olub ki, buna qədər xovzələrdə əsasən əxbarili cərəyən olur.
Əxbarili də Əsrabadin əxbarili də olur, bunu da fərq eləyin. Əsrabadin də əxbarilinin rolu olub, amma digər o əxbari kimi adlananlardır. Amma üsuliliyi Şeyx Vahid Behbehani gəlir həmən o əxbari alimlər. Kərbalada ki, nəzər cavab verir, o artıq cavab verə bilmir və o da qəbul eləyir üsuliliyi. Və bunu ilə də yayılır və Şeyx Vahid Behbehani xavzələrdə üsulilərin və üsuliliyin, yəni üsuli fikrin yayılmasında böyük bir xidməti olur. Əvəz olunmaz bir xidməti deyən üsulilərin başında gələnlərdəndir. Bu, Məsabihu-Zəlamda neçə dənədir? Qəşən nöqtəsi var Məsabihu-Zəlamda. Sadəcə, indi biz bir yerini deyəcəyim, 10-cu cild 473-cü səhifə. وَلَا شَكَّ فِي أَنَّ الْإِمَامَ هِيَ مِنْ أُصُولِ الدِّينِ وَمُنْكِرِهَا Deyir ki, şək yoxdur ki, ki annəl imamə hiyə min usulüddin, dinin usulündən deyil. Və la, hələ bir ki, və qaydır, əsf edir ki, və la şəkkə fi annə münkəraha, münkəraha kafir. Münkiri nədir? İnkar eləyə nədir? Kafirdir. Məsabihu-Zəlamda ayrıca bir sözləri də var. Şeyx Vahid Behbehaninin. İnşallah bir başqa vaxtı bir yeri olsa, inşallah o sözləri də inşallah qeyd eləyərəm. Sadəcə indi müəyyən məsələlərə görə indi onu deməyəcəm. Bundan sonra mərhum Mirhamid Hüseyn, sahibi Əbəqat, həmin Əbəqatın sahibi deyir ki, Şərhül Məqasidə də nəzər kimi onu getirir. Deyir ki, وَمَا ذَٰلِكَ إِلَّا حُكْمُ الْإِمَامَةِ Bu ancaq imamətin hökmü kimidir ki, اَلَّذِي هُوَ أَسْلٌ عَظِيمٍ اُصُولِ الدِّينِ İmamət nədir? Üsul-i dinin ən əzəmətli əsillərindəndir. وَبِهِ يَتِمُّ صَلَاحُ الْمُسْلِمِينَ فِي الدُّنْيَا وَالْآخِرَةِ Və dünya və ahirətdə müsəlmanların islahi, səlahiyyəti, nizahi elə bil ki, bunun vasitəsi ilə olur. Və bundan əlavə də bir çox alimlərin də sözü var. Mən sadəcə, məsələn, mərhum Seyyid Murawiz ki, kifayə şərhi var, müntəhəddirayə, orada da sıraşlar bunu deyir. Sonra Seyyid Bəhbəhani də özünün Misbahül Hidayə fi İsbatül Vilayə kitabının 133-cü səhifəsində deyir. Və həmsinin Şeyx Muhammed Hüseyn Ali Qarşıqılqıta. Yəni, bu, həmin o Qarşıqılqıtanın nəslindən olur, Şeyx Muhammed Hüseyn. Bunun bir dənə kitabı var, Əslü Şiə və Usuliha. Şiənin əsli və üsulu. Bu kitabında deyir ki, səhifə 24, İnnə ətibarə şiə qovnəl imamə əslun min üsulüddin və mənsəb ilahi yəmunnu bihilləhu təbarəkə və tealə alə mən yəşəu min ibadih. Və şiələrə görə imamət üsul-i dinin əsillərindən biridir, yəni üsul-i dindəndir. Və bu, ilahi bir minnətdir ki, Allah Teala istədiyi bəndəyə bunu verir. Və axır olaraq da, yenidir, amma alimlər çoxdur, sadəcə mən müəyyəndən getirəm. Məsələn, mərhum Şeyx Muhammed Rıza Müzəffər, ki, həmən o məntiq və üsulun sahibi, bunun bir dənə kitabı da var, Əqaidul İmamiyyə. Ki, hovzələrdə ilk olaraq başlayanda adətən bunu oxuyurlar çox yerdə. 65-ci səhifədə deyir ki, nəətə qeyd etiqadımız budur ki, ənəl imamə əslun min usulüddin. Nədir? Dinin əsillərindəndir. La yətimmul iman illə bil ətiqad biha. İman ancaq nə ilə olur? Ancaq ona ətiqadla olur. Və la yəcüz fiyhə təqlidul əbə vəl əhl. Və bu məsələdə də ataya və yaxud aliyə təqlid eləmək olmaz. Buna qədər mən xülasə olaraq müəyyən alimlərim, ondan başqa məsələn müraciət edirəm Şeyx Məkarim Şirazi, Hafizahullah, görəcəksiniz ki, nədir? O da açıq-aşkar bu məsələni elə bir dənə saytında da mövzu, saytında da sual cavab hissəsində var ki, üsul-i dindən bilir. Və bundan başqa böyük alimlərimiz də açıq-aşkar deyib, sadəcə mövzunun xülasəliyinə görə mən müqəddəsini zikr edəm və zikr elədiklərimizi də gördük ki, nədir böyük alimlərimizdir və şiənin bir növ deyilsək ki, əsas simalarıdır. İndi keçirəm bir digər məsələyə. O məsələ də nədir? Və bundan əlavə istəyirsiniz bir iki nədə alimin adını məsəl üçün. Məsələn, Seyyid Murtaza öz rəsailində, yəni risalələri kitab olunub, onun birinci cild 211-ci səhifədə deyir ki, bu məsələ
adınadır, üsul-i dindəndir. Şəhid dustəri, şəhid-i xalis adlanan ihqaqül haqqin 2-ci cild 306-cı səhifəsində bu məsələni açıq-açıqar deyir ki, bu da üsul-i dindəndir. Və üsul-i kafinin ən əsas şərhlərindən biri olan Şeyx Məzandarani özünün üsul-i kafiyə şərhinin 12-ci cild 331-ci səhifəsində etiraf edir ki, bu məsələ üsul-i dindəndir. Və Şeyx Mamaqani, Şeyx Mamaqani məşhur həm də rical alimidir. Həm özün ricalında da deyir, və qayətül amalda 1-ci 112-ci səhifədə deyir. Və sonra Seyyid Abdullah Şübdər həm Ənvarul Lami'nin 86-cı səhifəsində Ziyarət-i Cami-i Kəbirə yazır şərhdə. Və həmçinin Haqqul Yaqin kitabı ki var, həmin o əqidə haqqında yazıb. Orada da bu məsələ, Seyyid Şərafuddin Əl-Füsulün mühimlə. Seyyid Şərafuddin bilirsiniz ki, son dövrlərin ən əsas o şiəni tərənnüm edən alimlərindən biri sayılır ki, Füsulün mühimmədə bunu etiraf edir və digər alimlərimiz də bu sözü deyiblər. İndi ikinci əsas məsələ nədən ibarət? Və üzr istəyirəm, mən bir dənə də yadımdan çıxdım, bunu da deyim. Bu da nədir? Həmin o alimlər birini də qoşdum, çünki bu da əsasdır. Biri də kimdir? Sahib-i Cəvahir, Şeyx Həsən-i Cəvahiri. Sahib-i Cəvahir həm üsulilikdə olan yerindən söhbət açmaq ehtiyacıdır. Fiqhdə fəqihliyindən bu adamın danışmağa ehtiyacı yoxdur. Çünki bu günləri bir dənə kitab yazıb, Cəvahirül Kəlam. Bu günləri hər hansısa bir dənə fəqih, hətta böyük alimlərimizin sözü budur ki, əgər hər hansısa bir dənə fiqhi məsələdə sən kitab araşdırmaq istəyirsənsə qədim alimləri, bir dənə Cəvahirül Kəlam sənə kifayət eləyir. O qədər yəni ehtibası vardır bu alimin və elmdə, məqamda, fəzilətdə bu adamın böyük bir yeri olub. Özünün Cəvahirül Kəlam fi şərhi şəra'il İslam kitabının hələ bir 6-cı cild 62-ci və 63-cü səhifəsində deyir ki: "Vəkəzə ma fi sərair bə'də ixtiyari ma fil muqni'am və yəzədəhul Qur'an və huva qavluhu təalə və la tusallə alə əhəd ilə axirih yəni kuffar." Deyir ki, bu namaz deyir ki, nəcür bəzi alimlər sözünü nəql edir ki, müxalifə namaz qılmaq olar, yoxdur, yox. Bunu deyəndən sonra, yəni kafirlərdən deyir ki, bəzi alimlər deyirlər ki, namaz qılmayacaqsan, çünki Quran-ı Kərim açıq-açıq deyir ki, Tövbə surəsi 58-ci ayədə ki, onlara namaz qılma, münafiqlərə deyir, bunu da şamil eləyiblər. Nəcür ki, sərair sahibi Muqniədən sonra, Şeyx Mufiddən sonra bu sözüdür. Şeyx Mufiddə görə namaz qılmaq olmazdı müxaliflərə. Deyir ki, vəl müxalif li əhlil haq kafir bilə xilaf beynənə. Və sahibi sərair bu sözü deyəndən sonra nə deyib? Bu da deyib ki, müxalif, əhli haqqa müxalif olan bizim aramızda heç bir xilaf olmadan nədir? Kafir sayılır. Və məzhəbul Murtəza fi zəlikə məşğurun. Və Seyyid Murtəzanın da burada onları kafir sayması məşğur bir məsələdir. Fi kütübül əshab bir muhtəməlun li iradəti nəfiyyül xilaf ənuhu fil cümlə la bi heyti yəşmülün məqam kəl məhki ənil Fazıl Muhammed Salih fi şərhi üsul-i kafi nədir ki, deyir Muhammed Fazıl Salih özünün üsul-i kafinin şərhində və şərifül qadı Nurullah fi ihqaqül haqq ki, bunlar həmin o qeyd elədiklərim idi. İhqaqül haqqdə həmin şəhid-i salis də bu sözü deyib ki, minəl xokum bi kufri munkarəyil vilayə. Ki, bunlar nə deyiblər? Deyiblər ki, vilayəti inkar eləyən kafirdir. Ki, bu alimlərimiz deyiblər, şeyx də bunu qəbul eləyir. Amma deyir ki, burada o küfrün elə bil o nəcis mənası yox, batini mənası mənasındadır. Ləənnəhə niyə? Çünki vilayət nədir? Vilayət əslun min usulüddin. Çünki dinin əslindəndir. İdləəlləhuma yuridanil küfrül uxravi. Deyir, bəlkə deyir, bunlardan məqsəd nə olsun? Bunlar kafir deyəndə uxravi küfrü deyiblər. Və ləkinəl insaf ənəhu bə'idu fi kəlamihinə. Lakin bunu ki, demək, ancaq bu şəxslər ahirət kafirliyini deyiblər. Deyir, bu sözdə bə'iddir. Və bundan sonra bir sözü də var. Bu sözü istəsəz, yəni ya hindi nəql eləyim, ya bundan sonra Cəvahül Kəlamda 22-ci cild 62-ci səhifədə deyir. Deyir ki, və alə kulli hal,
hər bir halda əvvəlcə bəhs aparır. Deyir, fəzzahir ilhaqul müxalifin bil müşrikin fi zalikə. Bu məsələdə, yəni zəkat vermək olmaz müxalifə, bu zəkat vermək olmamasında, yəni haram olmasında, müxalifə zəkat vermək haram olmasında, zahir budur ki, elə bunlar da müxaliflər kimə qoşulur? Müşriklərə qoşulur. Li-ittihadil küfr-i islami vəl-imani fihi. Çünki küfr-i islami ilə küfr-i imani burada bərabər olub. Mən bir az əsas məsələ getirəcəm. Küfr-i islami nədir, küfr-i imani nədir? Orada bu sözü də bir də işarə eləyəcəm. Bəllə-əllə hicauhum alə rüusul əşhad min əfvəli ibadətil ibad. Deyir ki, əksinə bunların eyblərini açmaq, eyblərini açmaq, ya bəyək ki, vila adnədi zəkatı idi, bu eyblərini açmaqdır. Deyir, onların cəmaat yanında eyblərini zikr eləmək ən fəzilətli ibadətləndir. Mə ləm təmnəud təqiyyə, əgər təqiyyə manisidir, körədir. Yəni, təqiyyə olsa təqiyyə də deməyəcəz. Amma təqiyyə olmasa ən böyük ibadətlərdən biridir ki, bunların eyblərini bir deyir, qeyd edirsən, müxaliflərin ha. Hələ böyüklərinin eyblərini deməyir, başqa böyük ibadətdir. Və əvlə min zalik, onlara hecasını demək, o həmin o xüsusiyyətlərini demək, daha əvla min zalik, bundan daha əvla nədir? Qeybətuhum, onların qeybətini eləmək. Əlləti cərət sirətü şiə aleyhə fi cəmil əsar vəl əmsar uləmaihim və əvamihim. Deyir, hansı ki, onların qeybətini eləmək şiənin bütün əsrində, bunu sahib-i cəvahir deyir, başqa müxalif demir, şiənin bütün əsrində, bütün zamanında alimləri və avamları hamısı onların sirəsi bundan ibarət olub ki, onların hecasını da eliblər, yəni pis xüsusiyyətlərini də qeyd eliblər və qeybətlərini də deyiblər. Mən bu mövzuları və bundan əlavə daha çox deyilənlər əslində zikr eləmək istəmirdim. Sadəcə indi bəziləri ki, bəzi qardaşlar getirib müəyyən şübhələr ortaya atıblar, həmin onların şübhəsinə görə məcburuq ki, bunları deyək ki, bizim alimlərimizin fikri nədir? Yoxsa elə bu alimlərin sözləri elə kitablarda doludur. Sadəcə mən onun bir ikisindən nümunə, ən yüngüllərindən nümunə getirirəm. Hətta mələul qərafis minhə. Deyir, hətta alimlər gəliblə onların hecasını, pis xüsusiyyətlərini və qeybətləri ilə neyiniblər? Həmin o kağızları doldururlar. Kitablar yazırlar bu barədə. Bəli, hiyə indəhum min əqbəli taat. Bəlkə şiələrin yanında ən üstün, ən fəzilətli itaətlərdəndir bu iş. Müxaliflərin qeybətini eləmək. Bunu sahib-i cəvahir 22-ci cilt 62-ci səhifədə deyir. Və əkməlil qurbat və Allaha yaxınlaşmağın qurbət təhsil edilən işlərin ən kamilidir. Fələ qərabəti fi dəvə təhsilil icma. Deyir və burada icmanın hasıl olduğunu iddia eləmək heç də qərib bir şey deyil. Yəni heç də əzib bir söz yox ki, deyəsən burada icma var, icma var. Kəmə ən bəzihim. Nə cür ki, bəziləri bunu iddia edəyiblər. Bəl yümkün, əksinə mümkündür dəvə qovnu zalik min zaruriyyar. Bəlkə biz bunu elə məzhəbin zəruri hökmlərindən də bilər. Zəruri hökmlər, həmin o hökmdür ki, onu inkar eləmək qabiliyyəti yoxdur. Fəznən ənil qət'iyyar. Deyir, əli qət'i olması yüzəyizdir. Qət'idən ətə əlavə gəlir zəruri hökmlərdir satıb. Bunu cəvahir sahibi, həmin o şiənin ən böyük təqiqlərindən biri bu sözü deyib.